2022-ci ilin fevralın 24-dündən Ukraynada özünün iddia etdiyi kimi xüsusi hərbi əməliyyat aparan Rusiya deyəsən indi də xüsusi animasiya müharibəsinə başlayıb. Görüntülər rəsmi Moskvanın Kiyevi qıcıqlandırmaq üçün hazırladığı qısa animasiya filmindəndir. Təbii ki, Ukraynanın da cavabı özünü çox gözlətməyib. Bir sözlə, il yarımda davam edən müharibə fonunda top tüfəngi tükənən iki ölkə indi də bu cür üsullarla müharibə aparmağa çalışır.